siyasetten ne başımız çıkar kızım, ne siyasete diye karşına diyorum. Mən siyasətə qarışmıram. Bu, Azərbaycanda yayğın ifadədir. Ölkədə siyasi mövzulardan yaxasını geri çəkən kəsim adətən qonşu ölkələrdə baş verən siyasi proseslərə, seçkilərə fəal şəkildə qarışır. Bunu Türkiyədə mayın 14-də keçiriləcək prezident və parlament seçkiləri ərəfəsində də müşahidə etmək olur. Bizdə seçki olur. Bizdə seçki olmuş ki. Valla düzdürüm, ömür paldırını tutamam. Sosial Tədqiqatlar Mərkəzinin 27 apreldə açıqladığı sorğunun nəticələrinə görə Azərbaycanlıların 83,8% Türkiyədəki seçki gündəmini izləyir. Respondentlərin 90,4% Türkiyənin indiki prezidenti Rəcəb Tayyip Ərdoğanın, 5,1% isə müxalifətin namizədi Kemal Kılıçdaroğlunun qalib gəlməsini istəyir. Bəs Azərbaycanda keçirilən seçkilər zamanı vətəndaşlar bu qədər fəallıq göstərirmi? Seçkilərin Monitoringi və Demokratiyanın Tədrisi Mərkəzinin sədri Anar Məmmədli deyir ki, Azərbaycanda ən yüksək seçici fəallığı 2003-cü il prezident seçkilərində qeydə alınıb. O vaxtdan bu yana bu göstərici aşağı inir. O bildirir ki, 2018-ci ildən bəri keçirilən son 3 seçkidə ümumilikdə 20-25% seçici fəallığı olub. Anar Məmmədli seçkilərdəki durğunluğu vətəndaşların seçkiyə inamının itməsi ilə bağlayır. İnsanların seçkiyə heç bir güvəni qalmıyor. Bu birinci faktor. İkinci faktor, seçki prosesi özü rəqabətli şəraitdə cərəyan eləmir. Azərbaycanda, dediyim kimi, illər boyu seçkilərin pozuntularla cərəyan etməsi, kənar müdaxilələr, seçki nəticələrinin saxtalaşdırılması, seçkidə baş verən çox ciddi qanun pozuntuları, özü bunun kütləvi şəkildə cərəyan etməsi istər-istəməz prosesə inamı sarsılır və nəticədə də insanlar illərlə seçki prosesində iştirak etməyə əhəmiyyət vermirlər. Milli Şuranın sədri Cəmil Həsənli düşünür ki, Azərbaycanda seçkilər demokratik şəkildə keçirilmədiyinə görə vətəndaşlar sərbəst fikir bildirmək və seçim etməkdən çəkinirlər. Azərbaycanda sırf avtoritar bir rejim idarəçiliyi olduğuna görə, polis devləti yaradıldığına görə vətəndaşlar qorxurlar öz fikir və mülahizələrin bildirməyə. Amma deyək, o adamlar ki, ölkənin içərisində baş verən hadisələrə laqeyddir, onlar Türkiyədə olan məsələlərə, Dərbənd məsələsində, Təbriz məsələsində çox öncül mövqeyləri tuturlar və necə deyərlər belə, vətəndaşlıq mövqeyin ölkə xaricində ifadə etməyə çalışırlar və biz siyasətə qarışmırıq. Bu, Azərbaycan ziyalılarının, Azərbaycan vətəndaşlarının öz insanı və vətəndaş mövqeyini pərdələməkdən ötürü bir vasitədir. Siyasi psixoloq Samirə Qasımla Azərbaycanlıların xarici ölkələrin siyasi mühitinə belə maraq göstərməsini onların öz ölkələrində bununla bağlı ümidsizliyə düçar olmaları ilə izah edir. Avtoritar hakimiyyət ölkədə elə bir durum yaradıb ki, həm siyasi institutları, həm vətəndaş cəmiyyəti institutlarını, həm azad medianı, o cümlədən də ən önəmlisi seçki institutunu məhv etməklə insanları sanki siyasi proseslərdən küstürüb. Və insanlarda belə bir təəssürat, belə bir his var ki, onsuz da mənim bu siyasi proseslərdə heç bir rolum yoxdur. Bu məsələnin bir tərəfi, digər tərəfdən isə insanlarda bir qorxu hissi var ki, o da insanları siyasi proseslərdən uzaq durmağa məcbur edir. Vətəndaşlardan soruşmuşuq ki, öz ölkələrində siyasətə qarışmamağı seçmələrinin səbəbi nədir? Bizdə seçki olmuş, o deputatlar zıtlarımızı özləri nədər deyərlər, özləri pişirir, özləri yiyir. Əvvəllər seçki var idi ki, 5 ildən bir, 10 ildən bir, 3 ildən bir, indi da yoxdur 5 ildən bir, 3 ildən bir. Azərbaycanda siyasətə qarışanda başı da qarışdırırlar. Yəni siyasətə qarışmaq olmaz. Bir də qırını yox elədilər. Yəni siyasətə qarışmaq Azərbaycanda. Hər hənin ölçüşmə ölçüşü görsə çox gözəl olar. Siyasət mənasız bir şeydir. Mənə görə. Mən şəxsən özüm indi, yəni öz fikrim var, amma ki, qarışmamağa daha üstünü verirəm. Qovun pərəzliyi var, vəssalam. Seçki budur. Kimin qovumu var yuxarıda, kimin adamı var, özü qocalıb, kaftarlaşır, yerinə başqasını gətirir. Özlərindən asılı psixolojidir.
Yəni ziyalı olmaq lazımdır. Biraz fikri geniş olmaq lazımdır ki, yəni iştirak edə biləsən seçkidə. Öz fikrini bildirəsən, gedəsən orada səsini verəsən. Bizim ölkədə də elədir də, hərə öz siyasətini dəstəkləyir, hərə öz liderini seçir və onun arxasındadır. Məncə qorxu hissi var, çəkincənlik hissi var. Ölkə başçısının yanında duran nazirlərdən. Niyə bilər o nazirlər? Vallahi belə deyə bilmərəm. Vallahi mən başqa cürə heç nə deyə bilmərəm. Amma istəyərdim elə ki, Recep Erdoğan seçilsin. Mən onu istəyərdim. Türkiyədə keçiriləcək seçkilərə Prezident İlham Əliyev də fəal şəkildə dəstək göstərir. O çıxışında indiki Prezident Ərdoğanı dəstəklədiyini açıqlayıb. Bütün Azərbaycan xalqı sizi bəkləyir, sizi öpür, qucaqlayır, sizə öz saygı və sevgisini çatdırır. İlham Əliyev gedir İstanbulda Ərdoğanın seçki mitingdə iştirak edir, amma özü sərbəst toplaşmaq azadlığını qadağan edib. Məsələn, siz görmüşsünüzmü, nə vaxtsa İlham Əliyev seçki kampaniyasında iştirak eləsin? Azərbaycan hakimiyyəti, deyək ki, səsi vətəndaşdan alınmır, Mərkəzi Seçki Komissiyasından alır. Ona görə də ölkədə seçki mühiti öldürülübdür. Söhbətləşdiyimiz vətəndaşlar isə o qənaətdədir ki, seçki qonşuda bişsə, bizə də düşəcək.